بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، أزبد أعزائي الأجداد، هابين السلام عليكم، السلام عليكم ورحمة الله وبركاته. دمالي أزبد أعزائي الأجداد، الله تعالى bizi belli bir gaye için yaradı. Allah Teala kitabında buyurur ki: "Vema halaktul cinne vel insa illa liyabudun." Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə xəlq etdim, yaratdım. Deməli, Allah-u Teala yalnız ona ibadət edək deyə biz yaradıb. Və bu da Allahla ədəbli, əxlaqlı olmaqdır. Bəzən insanlar var, baxırsan ki, məsələn, insanlarla ədəbli, əxlaqlıdır. Məsələn, ata-anan sözünə qulaq asır, onlara tabi olur, kömək edir, dəstək olur hər bir şeydə. Baxıb deyirlər ki, maşallah, nə gözəl oğuldur, nə gözəl övladdır. İstər qız, istər oğlan olsun, maşallah, tərif edirlər, ədəbli əxlaqlı atasanasına qarşı. Və ya qonşulara qarşı görürsən ki, ədəbli əxlaqlıdır, deyirlər ki, maşallah, ədəbli əxlaqlıdır, qonşuların haqqını verir. Və digər insanlara qarşı, işdə müdürdürsə, işçilərinə qarşı, iş yoldaşlarına qarşı, kollektivdə mehribandır və s. və ya universitetdə oxuyursə, tələbə yoldaşları ilə gözəl rəftar edir, müəllimlərinə hörmət edir, qıraqdan baxan deyir ki, maşallah, ədəbli, əxlaqlı, tərbiyəli bir insandır. Və beləcə, yaşadığı həyatda insanlarla rəftarında hamı alqışlayır. Deyirlər, maşallah, nə gözəl insan, nə gözəl əxlaqlı, ədəbli bir insandır. Yaxşı, səni ədəbli, əxlaqlı edən də Allahdır. Sənə bundan müvəffəq edən Allahdır. Yaxşı, biz Allahla əxlaqlı, ədəbli olmaq necə olur? Bax, o insanlara xitab edirəm. Əgər siz Allaha ibadətdən uzaqsınızsa, bilin ki, Allahla da ədəbli olmaq lazımdır. Allahla da əxlaqlı olmaq lazımdır. Allahla ədəbli, əxlaqlı olmaq necə olur? Təbii ki, Allahın əmrlərinə yerinə yetirib, qadağan etdiyi şeylərdən çəkinməklə, düzdürmü? Yəni, hər bir insan qırağdan, biz ona necə qiymət veririk? Onun rəftarı, davranışı ona qiymət verməkdir. Məsələn, görürsən, dediyim o misallarla, öncə də çəkdim, insanlarla gözəl rəftarda rəftar edir, haqlarını qoruyur, yəni onlara pislik eləməz və s. evdə, ailədə gözəl rəftar edər, dostları ilə gözəl rəftar edir, qonşuları ilə ədəbli, əxlaqlıdır, danışığına fikir verir, işdə, kollektivdə, iş yoldaşları ilə və s. və ilaxı, dərsdə, məktəbdə, həkimdirsə, fəhlədirsə və s. və ilaxı, bütün sinifdə o insanlar. Hamısı bura aiddir. Onların içində gözəl əxlaq, gözəl ədəb sahibi olanlar var. Yeri yaxşı, sən insanların haqqını belə verirsən. Onlarla bir də gözəl rəftar edirsən, onlara qarşı əxlaqlı, ədəblisən. Bəs onları yaradan Allaha qarşı, səni və onları yaradan Allaha qarşı ədəbli, əxlaqlı olmaq lazım deyilmi? Ax, Allah Taala səni yaradıb, səni xəlq edib, səni tanıtdırıb, səni ruziləndirib, nemətlər verib, gör nə gözəl bir dünya yaradıb, kainat yaradıb, sən o kainatdan fayda, dünyadan faydalanırsan, suyundan içirsən, havasını udursan, torpaqdan çıxan meyvələrdən, ruzilərdən yeyirsən və s. və ilaxır işləyirsən, çalışırsan, ailə və pul aparırsan, gör Allah sənə qarşı necə gözəl rəftardadır. Allah Taala sənə gördünüzə gözəl nemətlər bəxş edib. Hələ bax, günahlarla bərabər yenə Allah ruziləndirir. Yaxşı, Allaha qarşı biz niyə ədəbli, əxlaqlı olmuruq? Bəzi insanlar var, görürsən, asilik içindədir. Hələ buna baxmayaraq, Allah yenə onu ruziləndirir. Lakin Allaha asidir. Ən azın ibadətləri yoxdur. Bu, Allaha qarşı ədəbdən sayılmaz axı, əxlaqdan sayılmaz axı. Baxın, məsələn, hörmətli insanın xislətindən biri nədir? İnsan, məsələn, hörmətli insandır da. O xislətlərdən biri odur ki, kim sonra yaxşılıq edərsə, o bunun müqabilində pislik eləməz, o da yaxşılıq edər, düzdürmü? Yaxşı, Allah Teala bizə bu qədər yaxşılıqlar edib, bu qədər nemətlər verib. Hələ günah edir ki, Allah bizə səbr edir, bizə möhlət verir, bəlkə qayıdaq, tövbə edək və s. Xəstələndiyimiz zaman şəfa verir, ruzi danca getdiyim zaman ruziləndirir. Bax, Allah bizə bu qədər yaxşılıq edir bu həyatımıza rəğmən, bu yaşadığımız həyat tərzinə rəğmən, Allah Teala bizə bu qədər yaxşılıq edir, düzdürmü? Yaxşı, bizə də yaraşan Allaha qarşı gözəl rəftarda olmaq deyilmi? Yəni, hörmətli insanların xüsusiyyəti belədir. Onlara kimsə yaxşılıq edəndə, o da bu yaxşılığın müqabilində ona yaxşılıq edənə qarşı yaxşılıq edər. Ona hörmət edər, onu hörmətli edər. Hörmətini saxlayar. Allah-u Teala bizə qarşı bu qədər yaxşılıq edir, məgər bizə yaraşmaz mı? Biz Allaha qarşı hörmətli olaq. O hörmətli olmağın ən başlıca yolu, vallahi, Allaha ibadət eləməkdir. Tək ona ibadət eləmək. Dağlara, daşlara, pirlərə, ocaqlara, ağaclara deyil. Dua etdiyimiz zaman Allaha dua etmək. Namaz qıldığımız zaman Allah üçün namaz qılmaq.
zəkatdır, sədəqədir, nəzirdir və s. ibadətlər o şey ki, ibadət adındadır. Hamısı Allaha yönəlməlidir. Allah, Allahdan başqasına nəmək olmaz. Olmaz, çünki xaliq olan Allah odur. Yaradan Allahdır. Xaliq Allahdırsa, deməli, ibadətlər kim olmalıdır? Xaliqə. Allah-u Teala bizdən əvvəlki qövmlər haqqında danışandı. O qövmlər ki, Allaha şərik qoşardılar. Allahla yanaşı bütlərə ibadət edərdi. Allah onlara xitab edər, deyərdi ki, yəni, yaradan sizsiz yoxsa mən. Allah Teala belə xitab edərdi. Yaratmaq və xəlq sifəti ilə Allah onlara müraciət edərdi. Xaliq olmağı ilə Allah onlara müraciət edərdi ki, yəni, onlar heç bir şey yarada bilmirlər. Heç bir şey yaratmağa qadir deyillər. Yəni, bir şey yaratmağa qadir olmayan, ruzi verməyə qadir olmayan, bəlanı dəf etməyə qadir olmayan, düzdürmü? Necə ibadətə layiq ola bilər? Hər yer idarə edən kainatın sahibi Allahdırsa, məxluqatın sahibi Allahdırsa, necə ibadətə o birlər layiq olsun? Allah deyil. Axı, onlar heç bir şey sahib deyirlər. Onların sahib olduqlarına da sahib olan Allahdır. Çünki onlara onu verən Allahdır. Deməli, Xalik, Məlik, mülk sahibini Allah, Xaliq olan Allah, işləri tədəbbür idarə edən Allah, işləri idarə edən, kainəti idarə edən olan Allah, ibadətə layiq olmalı deyilmi? Ha, kimdir ibadətə layiq olan o zaman? Allah onlara bax belə xitab edərdi. Buna rububiyyət tövhidi deyilir. Yəni, yaratmaq Allaha məxsusdur. Mülk sahibi Allahdır. İşləri idarə edən Allahdırsa, deməli, ibadət kimə aid olmalıdır Allaha. Zaten Məkkə müşrikləri bunu iqrar edirdilər, bunu təsdiq edirdilər. Lakin Allahla yanaşı, Allahdan başqasına da ibadət edirdilər. Və Allah onlara belə xitab elədi ki, məgər bunlara hamza sahib olan Allahdırsa, bunları edən Allahsa, ruzi verən, dirildən, xəlq edən, yaradan və s. və ilaxır, əgər bunlara sahib olan Allahdırsa, o zaman niyə siz Allaha qoyub da o bütlərə, o daşlara, o qəbirlərə ibadət edirsiniz? Axı, o ölülər də sizin kimi ki, qullar da Allah da necə, nə qədər bu haqda kitabında buyurur, nə qədər yerlərdə buyurur. İnnə ləzinə təd'unə min dunilləhi ibadun əmsəlikum, fəd'uhum fəliyəstəcibu ləkum min kuntum sadiqin. Sizin Allahdan başqa çağırdıqlarınız, dua etdikləriniz o qəbirlərinin başında, o bütlər, onlar sizin kimi qullardır. Əgər doğru danışırsınızsa, onlara dua edinsə, cavab versinlər. Təbii ki, cavab verə bilməyəcəklər. Qiyamətə qədər cavab verə bilməzlər. Deməli, Allah-u Teala məhlukatı yaratmağından başlıca səbəb qulların yalnız Allaha ibadət etməkləridir. Və Allah bizə buna görə yaradır. Və bu, Allahla ədəbli, əxlaqlı olmaqdır. Bəli, buna tövhid deyilir. Bəzi insanlar tövhid deyəndə başa düşmür, nə demək? Tövhid, tövhid deyən Allahı təkləşdirmək. Allahı ibadətlərdə təkləşdirmək. Allaha aid olan xüsusiyyətlərdə, vəsflərdə Allaha təkləşdirmək. Yəni, Allahın şəriki yoxdur, biləsən. Allahın feillərində, əməllərində Allahın şəriki yoxdur. İbadətdə Allaha şərik yoxdur. Yalnız ibadətlər Allah olmalıdır. Allahın vəsflərində Allahın şəriki yoxdur, Allaha aiddir. Özünə yaraşan bir şəkildə. Bunlara, bunlar hamısına tövhid deyilir. Çünki biz tövhid deyəndə bunu qəsd edirik. Yəni, ibadət ancaq Allah olmalıdır. Allah kitabında özündən başqasına ibadət etməyi vallahi buyurmuyor. Buyurmuyor, yoxdur elə bir şey. Onca insanlar Allahın ədəbli əxlaqlı olmaq lazım. Allah ibadət eləmək lazımdır və ibadəti yalnız Allah eləmək lazımdır. Hər hansı ibadət, fərqi yoxdur. Adi ibadətdirsə, demək Allaha aid olacaq. Allahdan başqasına ibadət edilmək olmaz. Adi, bax, namaz qılırıq da, düzdürmü? 5 vaxt namaz qılırıq. Fatihə surəsi öz ən əzəmətli, yəni o ayədə əzəmətli dualar var. Ən əzəmətli duadır. İhdinə sıratəl müstəqim. Orada bu ayə var. Bizi sıratəl müstəqim yoluna yönəlt, ey Allah. Biz bunu Allahdan daima hər namazlarımızda istəyir. Təsə Fatihə surəsini oxuyuruq. Düzdürmü? Gündə 5 vaxt namaz qılırıq. Hər rükətdə biz Fatihə surəsini oxuyuruq. Və hər dəfə bax bu dua nedir? Bu özü müstəqil bir duadır. İhdinə sıratəl müstəqim. Allaha dua edirik, Allahım bizi sıratəl müstəqim, yəni doğru yola yönəlt. Sıratəl-ləzinə ən'amtə aleyhim. O hansı yoldur? Nemət verdiyin kəslərin yoluna, yəni peyğəmbərlərin, sıddıqların, şəhidlərin, salihlərin yoluna yönəlt. Kimin yoluna düşməkdən Allaha sığınırıq? Qeyril məqdubə aleyhim vəl-ədd-dəlin. Qəzəbə düçar olanların, azmışların yoluna yönəltmə. Yəni, yahudilərin və nəsranilərin yoluna yönəltmə. Gör, nə əzəmətli duadır. Allahdan sabitlik, hidayət istəyirik. Düzdür. O Fatihə surəsində gözəl bir ayə də var. İyyəkə nə'budu və iyyəkə nəstəyin.
Biz yalnız sənə ibadət edirik və yalnız səndən yardım diləyirik. Lakin nə qədər insanlar var görürsə, Allahla bu məsələdə ədəbli, əxlaqlı deyil. Allahla yanaşı başqalarına da dua edirlər. Qəbirlərə gedirlər, pirlərə, ocaqlara və s. ağaclara sitayiş edənlər var. Əlləri ilə düzəltdikləri bütlərə sitayiş edənlər var. Nə qədər acizdir ki, sən onu düzəldib ona ibadət edirsən, subhanallah. İstədiyin vaxtı qırıb dağda da bilərsən. Təsəvvür et. Bu cəhalətin, xurafatın sən həddinə bax. Öz əlləri ilə yonduqları, düzəltdikləri daşları ibadət edirlər. Onu dağıtmağa nə var ki? Hətta cəhalət dövründə danışır sahabələrdən biri ki, biz yəni öz cəhalət dövründən danışır. Deyir, biz səfərə çıxdığımız zaman öz əlimizlə halvalardan bütlər düzəldərik, acanda yeyərdik. Bunu həm kədərlə deyir, həm də gülərək. Yəni doğrudan da həm kədərli haldır, həm də gülməlidir. Yəni özün ilahını düzəldirsən, sonra acanda da onu yeyirsən. Yəni belə bir hal olur. İndi də bax fikir versin, nə qədər insanlar var ki, bax həmən əməl edirlər. Məsələn qəbirlərə sitayiş edənlər var, qəbirlərə baş əyən var, boyun əyən var. Dua edən var, onlardan yardım, mədəd umanlar var. Yəni bu xurafatdır, bu şirkdir, Allaha şərik qoşmaqdır ibadətlərdə. Bu Allahla ədəbli olmaqdır. Ona görə ey insanlar, Allahla ədəbli olmaq lazımdır. Allaha ibadət etmək lazımdır, namaz qılmaq lazımdır. Allah bizə bu qədər yaxşılıqlar edib, bu qədər günah edir, yenə səbr edir, möhlət verir. Görsən nə qədər zalim insanlar var yer üzərində. Allah bəzisinin cəzasını verir, bəzisini gecikdirir, möhlət verir. Nə qədər səbirlidir. Təbii ki, onlar cəzasız qalmayacaqlar, tövbə etməsələr. Yəni, Allahın səbirinə bax, özümüzü götürək, məsələn, öz içimizdə, öz aramızda nə qədər insanlar var günah edir. Günah etməyən insan varmı? Görürsən, günah edirik, bununla yanaşı Allah yenə bizi cəzalandırır, möhlət verir. Bəlkə qulum tövbə elədi, bəlkə müqayibdir. Vallahi qayıdıb tövbə edərsə nə xeyir içindədir, nə xoşbəxt insandır. Həqiqətən, xoşbəxt insan o insanlardır ki, daim Allaha qayıdıb Allaha tövbə edənlərdir. Allaha ibadət edənlərdir. İbadətin vaxtı gəlsə onu gecikdirmək olmaz, onu təxirə salmaq olmaz. Dünyavi işlərimizi belə təxirə salırıqmı? İşə gedirsən, gecikəndə cəzalandırırlar, töhmət verirlər. Yaxşı, bəs Allaha olan ibadətdə geciksək necə? Bu ibadətləri təxirə salsaq necə? Allah cəzalandırmayacaq. Bəli, Allah rəhimlidir, mərhəmətlidir, günahları bağışlayır, əff verir. Lakin bununla yanaşı əzabı da şiddətlidir axı. Nə qədər arxan yaşamaq olar ki, yəni Allah rəhəmlidir, kərimdir, keçəcək, bağışlayacaq, hər şey yaxşı olar inşallah. Bunu nə qədər demək olar? Yəni bu nə vaxta qədər biz bu kəlməni söyləyəcəyik? Nə vaxta qədər? Nə vaxta qədər şeytan bizi bax bu ümidlərlə aldadacaq? Nə vaxta qədər? Olmaz axı. Allaha qayıtmaq lazımdır. Nə vaxta qədər yeyəcəklər, içəcəklər? Nə vaxta qədər? Yəni bu həyat nə vaxt bitəcək? Yəni budur. Bu cür həyat, eş, işrət, əyləncələr, ibadətsiz günlər nə vaxt bitəcək? Yəni zaman, xüsusilə cavan hesab eləməsin ki, uzun illər yaşayacaq. Bilmək olmaz. Son zamanlarda görürsən, işləyirsən, nə qədər cavan oğlanlar, cavan qızlar var ki, bu dünyadan köçür. Cavan vaxtı. Gözləmədiyi bir halda ölüm onu yaxalayır. Bilmək olmur da, sən bilmirsən, ölüm mələyi nə vaxt gəlib qapı döyəcək. Məsələn, Allaha qayıtmaq lazımdır. Bu hamıza aiddir, gözəl insanlar. Hamıza aiddir, istər ibadət əhli olsun, istər ibadət etməyən. Ölüm mələyi hər an pusqudadır. Allahdan əmri gözləyir. Əmir gözləyir, nə vaxt əmr eləsə gəlib canımızı alacaq. Bu cavan vaxtı da ola bilər, orta yaşda da, yaşlı vaxtımızda da. Allah qorusun, günah üzərində olmayaq. İbadətsiz günlər üzərində olmayaq, asi halımızda canımızı almasın. Və bu günlərə, bu vaxtlara son qoymaq lazımdır. İnsan gərək həyatını gözəl keçirsin. Bu gözəl keçirməyin ən başlıca, yəni səbəblərindən biri nədir? İbadətdir, ibadət. Allah Taala səndən gecə gündüz ibadət istəmir ki. وَلَا تَنْسَ نَسِيبَكَ مِنَ الدُّنْيَا Dünyada nəsibini də unutma. Necə ki, Qarunun qövmü Qaruna dedi. Zalim bir insan idi, padişah idi. Dünyadan bir nəsibi unutma da. Yəni Allah Taala sənə yaxşı dedi. Kim sən də yaxşı elə, sən də ibadət elə, insanlara yaxşı elə, kibirli olma və s. Verib də Allah ruziləndirir, yeyirsən, içirsən, dolanırsan. Bunun yanında Allah təşəkkür lazım deyilmi? Allah şükür eləmək lazım deyil, bəs ibadət, ibadət ən böyük şükürdür, ən böyük təşəkkürdür. Allah sənə verir, sən də bunun müqabilində Allaha təşəkkür edirsən. Quruca Allah sənə şükürlər olsun demək kifayət eləmir. Eləmir, bu hər həyatında belə bunu insanlardan qəbul eləmirsən. Təsəvvür illərlə insana yaxşılıq edirsən, neçə illər. Amma ondan bir təşəkkür görmürsən. Və ya görəndə də quruca hə, çox sağ ol deyib gedir, amma sənə yenə qarşı nankördür, nadandır. O təşəkkürü, o çox sağ olu qəbul eləyərsən. Özvə rəva bilmirsən, deyirsən, indi Allah səndən qəbul eləsin.
Ona göre Allah'a ibadeti unutmak lazım değil. Xüsusilə ey cavanlar. Fikirləşməsin ki, həyatın qabağda hələ illər var, inşallah nə vaxtsa qalaram. Bunu düşünmək lazım deyil, bilmək olmaz. Şeytan səni aldatmasın, ümidlərə salmasın. Xəyallara qərq olma. Allah ibadət mütləq lazımdır. Allah Teala kitabını neçə yerdə bizə namaz qılmağı əmr edir. Və Allah Subhanahu Taala o kişiləri də tərif edir, mədh edir ki, o kişilər ki, necə ayədə keçir, ricalun la tulhihim ticaratun və la bey'un an zikrillah. O kişilər ki, alış-veriş onları alış-veriş ticaret onları Allah zikirdən. Ricalun la tulhihim ticaratun və la bey'un an zikrillah və iqamissalah və itaz-zakat. O kişilər ki, alış-verişləri, ticarətləri onları Allah zikirdən, namazdan, zəkat verməkdən yayındırmaz. Və onlar gözlərin bərələcəyi gündən qorxurlar, o qiyamət günündə. Nə qədər insanlar olurlar ki, zəlil formalar, rəzil formalarlar qarşını çazanlar. Gözləri bərəlmiş, aşağı dikilmiş. O gün nə qədər insanlar isə xoşbəxt saadət içində olacaqlar. Lə xufun aleyhüm və ləhum yəhsənun. Onlara qorxu, qəm, qüssə, kədər olmayacaq. Kimlərdir onlar? Allahdan qorxurlar. Allahdan qorxmaq. Yəni, Allahın buyurduğu vacib əməlləri yerinə yetirib, qadağan etdiyi əməllərdən çəkinmək. Və bu, həqiqi Allahdan qorxandır. Bu, təqva əhlidir. Buna təqva əhli deyilir. Allah bizi təqva əhlindən etsin. Allah Taala bizi ondan qorxan, onu sevən və ona ümid bəsləyən qullardan etsin. Bəli, üçü də olmalıdır. Həm Allahdan qorxmalıyıq, həm Allahı sevməliyik, həm də Allaha ümid bəsləməliyik. Və Allah Taala da bağışlayacaq. Allah Taala bağışlayır, Allahdan ümid kəsilməz. Və inni lə ğaffarun limən təbə və əmənə və amilə salihən sümmə əhtədə. Mən tövbə edib, iman gətirib, salih əməl edib, sonra doğru yol üzərində olanları çox bağışlayarım. Bax, Allah belələrini çox bağışlayır. Bəli, bu kəsin, bu dörd vəsfi özündə cəm edən kəsin haqqıdır ki, Allah ümid eləsin. Sən, ya Rab, günah da edirəm, məni bağışla. Amma itaati də var. Bəli, bunun haqqı var ümid etməyə. Amma adam var, heç sən yoxdur. Namazı yox, ibadəti yox. İndi dediyim kimi, nə olar indi insanların haqqı yəndir? Allahın haqqlarını vermiş. Sonra deyir ki, əşə Allah kərimdir, bağışlayacaq. Hələ bir rumkanı da qaldır, etsindir ki, iç, Allah kərimdir, yaxşı olacaq. Sənin ümid eləməyə haqqın yoxdur. Hansı məndən Allah ümid edirsin? Yaxşı, burada saxlayaq. Allahdan istəyəm ki, Allah tarə bizi xeyrin məhvət eləsin. Öyrəndiklərimizə, eşitdiklərimizə əməl edən qullardan eləsin. Subhanakallahumma bihamdik, əşhədu an la ilahə illə əntə, əstəğfiruka və ətubu iləyk.